İçişleri Bakanları arasında böyle bir üçlü mekanizma var. Son olarak da Ocak ayında bir toplantı gerçekleştirmişlerdi. Gələcəkdə Azərbaycan, Türkiyə və Pakistan dövlət başçılarının üç tərəfli görüşlərinin keçirilməsi mümkün ola bilər. Report xəbər verir ki, bunu Azərbaycanda səfərdə olan Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentop keçirdiyi mətbuat konferansında deyib. Üç ölkə arasında nəinki dövlətlər arası münasibətlər, eləcə də xalqlar arası münasibətlər var. Maddi və mənəvi olaraq daim bir-birinə dəstək olur, deyə o vurğulayıb. Türkiyə Böyük Millət Məclisinin sədri bildirib ki, Ermənistanın son zamanlar Naxçıvan istiqamətində atəşkəsi pozması və mülki əhaliyə qarşı etdiyi hücumlar beynəlxalq arena üçün düşündürücü məsələ olmalıdır.